bir aydan sonra məni polis şöbəsinə çağırıblar ki, bugün sizin məhkəmənizdir. Mən də bildirmişəm ki, yəni mənə heç bir ittihamnamə, heç bir göndəriş, bildiriş verilmədən məni necə olur ki, məhkəməyə dəvət edirsiniz. Və məhkəmə zanına daxil olub bu barədə ərizə ilə Ağlaşdırma Məhkəməsi Nizam Əliyevə müraciət etmişəm ki, yəni mənə heç bir ittihamnamə, heç bir bildiriş verilmədən bura çağırılmışam və bu məhkəmədə mən iştirak eləməkdən imtina edirəm. Kanalımıza müraciət edən Ağdaş rayon Qarabağ Əlilləri Cəmiyyətinin sədr müavini bildirir ki, aprelin 16-sında həyatyanı sahədə işləyərkən tanımadığı şəxs tərəfindən bel aləti ilə vurulub. Əlavə edir ki, o, bu barədə Ağdaş rayon polis şöbəsinə ərizə ilə müraciət edib və bir ay müddətinə istintaq prosesi gedib. Lakin ona əvvəlcədən bildiriş göndərilmədən məhkəmə günü xəbər edilib. Vətəndaş proses zamanı hakimə ona əvvəlcədən xəbərdarlıq edilmədiyini qeyd edərək məhkəmədə iştirakdan imtina edib. Şikayətçi məsələ ilə bağlı Ağdaş rayon polis şöbəsi və Ağdaş rayon prokurorluğuna müraciət etdiyini, lakin nəticəsinin olmadığını bildirib. Müraciətimizdən ibarət deyəcəyim, mən Hacıyev Savaşın Səfəroğlu, Ağdaş rayon Qarabağlı Cəmiyyətinin sədri müavini, 16 aprel tarixdə həyatyanı sahəni subararkən, qonşuda tanımadığım bir şəxs tərəfindən bel aləti ilə vurulmuşam. Bu barədə Ağdaş rayon polis şöbəsinə ərizə ilə müraciət etmişəm və oradan ekspertizaya göndərilmişəm. Bir ay müddətinə istintaq getdikdən sonra istintaqda Ağdaş rayon polis şöbəsinin polis kapitanı Vüsal Əzməmmədov rəhbərliyi edib. Bir aydan sonra məni polis şöbəsinə çağırıblar ki, bugün sizin məhkəmənizdir. Mən də bildirmişəm ki, yəni mənə heç bir ittihamnamə, heç bir göndəriş, bildiriş verilmədən məni necə olur ki, məhkəməyə dəvət edirsiniz. Və məhkəmə zanına daxil olub bu barədə ərizə ilə Ağlaşdırma Məhkəməsi Nizam Əliyevə müraciət etmişəm ki, yəni mənə heç bir ittihamnamə, heç bir bildiriş verilmədən bura çağırılmışam və bu məhkəmədə mən iştirak eləməkdən imtina edirəm və deyib məhkəmə zanını tərk eləmişəm. İstintaq dövründə mayın 7-si günü istintaq başa çatıb, ayın 13-ü günü məhkəmə təyin ediblər. Yəni mənə bildirmədən və aradan 7 gün keçdikdən sonra mənə ittihamnamə təqdim olunub məhkəmədən 7 gün sonra. Yəni mənə məhkəmədə ittihamnamə gec təqdim olunduğuna görə mən bu barədə heç bir yerə şikayət məktubu ilə ya da ərizə ilə müraciət edə bilmədim. Və məhkəmə də öz qərəzi mövqeyini bildirmişdir. Məhkəmə ayın 13-də olmasına baxmayaraq mənə qətnamə məhkəmədən 3 ay 3 gün sonra verilmişdir. Məhkəmədə əvvəldə dediyim ki, mən iştirak eləməmişəm. Qətnamədə qeyd olunub ki, güya ki, mən təqsirləndirilən şəxs Ağdaş rayon məhkəməsində iştirak eləmişəm. Bu da məhkəmənin qərəzli olmasını və sifarişdə həyat keçirilməsinə bariz nümunədir. Və bu haqsızlığa qarşı mən Ağdaş rayon polis rəisinə, prokuroruna müraciət etmişəm. Bugünkü günə mənim müraciətimə baxılmır. Şikayətçi məsələ ilə bağlı ölkə başçısı İlham Əliyevə müraciət edir. O, bu məsələnin araşdırılmasını və günahkarların cəzalandırılmasını xahiş edir. Və siz Ali Baş Komandan olaraq sizin keçmiş döyüşlər olaraq, bu gündə lazım gələrsə vətən uğrunda döyüşə gedən əskərləriniz olaraq sizə xahiş edirik ki, bu haqsızlığa qarşı bizə köməklik edəsiniz. Və bugün Ağdaşda biz Qarabağ əlilərinə qarşı bu haqsızlıq olursa, biz ölkə başçısından sağlamlığımıza və təhlükəsizliyimizə sizdən təminat istəyirik. Ağdaş rayon polisinin müstəntiqi Vüsal Əzməmmədov və Ağdaş rayon hakimi Nizam Əliyev haqqında tədbir görülməsini sizdən xahiş edirəm.